Amerika Birleşmiş Ştatlarının prezidenti Joe Biden Rusiyaya qarşı sanksiyaların tətbiqi qərarını açıqlayıb. O belə bir addımı Rusiya Federasiyasının Donetsk və Lugansk Xalq Respublikaları adlanan qurumları tanımaq qərarından sonra atıb. Amerika liderinin sözlərinə görə bu ilk sanksiyalar paketidir və Rusiya təcavüzünə davam etdirərsə, onlar daha da sərtləşəcək. Sanksiyalar 23 fevraldan etibarən iki ən böyük maliyyə qurumu VTB Bank və Hərbi Banka Rusiyanın suveren borcuna, eləcə də qondarma respublikaların tanınmasında iştirak edən şəxslərə və onların ailə üzvlərinə şamil olunub.